Diş əti xəstəliyi insanlarda ən çox yayılan və rast gəlinən xəstəlik növüdür. Ümumdünya Səhiyyə Təşkilatının statistikasına görə əhalinin 80%-dən çoxunda bu problemlər müşahidə edilir. Diş əti xəstəliyi dedikdə diş ətrafı toxumalar nəzərdə tutulur ki, bu da kompleks şəkildə paradont adlanır. Ağız boşluğunun sağlamlığı yalnız dişlərin deyil, həm də paradont toxumasının vəziyyətindən asılıdır. Paradont toxumasının ən çox rast gəlinən xəstəlikləri gingivit, parodontit və parodontozdur. Bəzən insanlar laqeyd yanaşdığı, keçər deyib ciddi fikir vermədikləri bu xəstəlik çox ciddi nəticələrlə sonlana bilir. Bəs görəsən xəstəliyin əlamətləri hansılardır? Bu barədə televiziyamıza müsahibəsində stomatoloq Allahyar İbrahimov danışıb. Çənələrdə əmələ gələn travmalar, deformasiyalar, bunlar da elə diş əti xəstəliyinin əmələ gəlməsinə səbəb ola bilər. Müasir şəraitdə dərmanların qəbulu eyni zamanda orqanizmdə və ağızda əmələ gələn dəyişikliyə səbəb olur ki, bu da gingivitin əmələ gəlməsinə səbəb olur. Bundan əlavə pis vərdişlərin olması diş əti xəstəliyinə səbəb olur. Bu xəstəlikdən yaxa qurtarmaq və ya ümumiyyətlə yoluxmamaq üçün nə etmək lazımdır? Birinci növbədə bu xəstəliyin qarşısını almaq üçün gigiyenik qaydalara əməl etmək lazımdır. Dişlər yaxşı yuyulmalı, təmizlənməli. Çünki dişlər yuyulmayan da, təmizlənməyən də diş daşları əmələ gəlir. Bu diş daşları ətrafına toxunan mikroblar bu xəstəliyin kəskin surətdə artmasına səbəb olur. Ümumiyyətlə, uşaqlarda bu xəstəliyin gələcəkdə əmələ gəlməməsi üçün ağızla nəfəs alma deyirlər. Uşaq ağızla nəfəs alanda burunla nəfəs almır, o zaman yuxarı damaq nazilir, çox dərinləşir və dişlər okluziya çox qabağa gəlir. Bunun nəticəsində çənə daraldığı üçün dişlərin çıxması normal alınmır. Əgər uşaq burnu ilə nəfəs ala bilmir, ağızla nəfəs alırsa, o zaman bu da müalicə olunmalıdır. Burunda əməliyyat aparılıb, uşağın burunla nəfəs almasına şərait yaratmaq lazımdır. Çalışın, həyatda vacib orqanlardan biri olan dişlərinizi qoruyun. Şəmistan Fikrətli, Firuz Adgözəlov, Dünya TV.